Ayda unudulan inanılmaz əşyalar. İnsanlar getdikləri hər yerdə iz qoymaq istəyirlər. Məsələn, ağaclara adlar cızmaq, divarlara yazı yazmaq. Bəs ayda iz qoymaq necə? Aya səyahət edən bir neçə astronom özündən sonra bəzi əşyalarını orada unutdular. Lentas ayda unudulan əşyaları təqdim edir. Golf topu. Apollo 14 layihəsi əsasında aya gedənlər orada darıxmamaları üçün golf çubuğu və golf topu aparırlar. Ayda golf oynamağın əyləncəsini yaşayan astronomlar ətrafa dağılan topları yığışdırmağı unudurlar. Toplar 1970-ci ildən hələ də aydadır. Ayaqqabı. Həm aya ilk ayaq bastılar, həm də ilk dəfə aya əşyalarını bağışlayan insan oldular. Neil Armstrong və Buzz Aldrin aydan qayıdan zaman yüklərini azaltmaq üçün bir neçə əşyalarını ayda saxladılar. Kamera, Amerika bayrağı və ayda hərəkət etmək üçün 12 cüt xüsusi ayaqqabı. Qartal tükü. Apollo 15 layihəsi çərçivəsində aya gedən bir qrup insan ayın boşluğunda havadan buraxılan iki əşyanın eyni anda yerə düşər fikrini sübut etmək istədilər. Buna görə də çəkic və qartal tükünü havada ayın səthinə buraxdılar. Hər iki əşya eyni anda yerə düşdü. Təcrübədən sonra çəkici götürən astronomlar qartal tükünü unutdular. Sənət əsəri. 1960-cı ildə 6 amerikalı rəssam aya sənət əsəri göndərmək istəyirlər. Balaca bir taxtaya öz kiçik əsərlərini çəkinlər, amma NASA bu əsəri aya aparmaq təklifini rədd edir. Öz fikirlərindən dönməyən rəssamlar NASA-da çalışan bir mühəndislə gizli razılıq əldə etdilər. Plan baş tutdu və kiçik sənət əsəri hazırda aydadır. Foto. Apollo 16 layihəsi çərçivəsində aya səyahət edən astronom Charles özü ilə birgə ailə fotosunu da götürmüşdü. Aydan qayıdan zaman o fotonun arxasına öz fikirlərini yazaraq şəkli aya hədiyə etdi. Nəciz. NASA layihəsi əsasında bir qrup insan aya gedir. Onlar təbii ehtiyaclarını xüsusi paketlərə edirlər. Amma geri qayıdanda toplanan paketləri götürməyi unutdular. Hazırda ayda 96 paket insan idrarı var.